Bu yağış yad yağışdır. Yağsa da indi burada. Uşaqlıqda mən onu görməmişəm heç arda. Şüvəlan yollarında rast gəlməmişəm ona. Nənəmlə çox gedərdik ətağanın yanına. Görməmişəm mən onu zina fala baxanda. Şikəst əli kasadan doğru falla çıxanda. Bəlkə ilan doğuşanı yol üstündə boğanda. Uşaqlığım olmayıb mənim yağış yağanda. Qayalarla insanlar gen düşüb bir-birindən. Meşələr o yana, bizlər bu yana üz tutmuşuq. Nəhəng su yığımıdır. Dəniz deyil Xəzər artıq. Qaya kimi möhkəm, meşə qədər gözəl, dəniz tək geniş olmaq gülünc gəlir daha bizə. Torpaqla ayrılıq başlanıbsa, bu yolların heç biri qürbətə getmir və bir cığır keçmir vətəndən. Torpaqla ayrılıq başlanıbsa, bu yolların heç biri qürbətə getmir və bir cığır keçmir vətəndən. Bəlkə də bir daha yanmaz indi sönən o pəncərə. Gündə neçə işıq sönür gözlərimiz görə-görə. Bizim göydə durnaların hər gün qatarı pozulur. Yuxular sona yetməmiş, artıq hardasa yozulur. Kimisə qorxu bürüyür, kiminsə titriyir əli. Qaranlıqda duran qaya, qalib ölümün heykəli. Səsdən səsə həyan olmaz, əgər tutulubsa dillər. Daha qatar düzə bilməz bizim göydən keçən illər. Yatan küçük kimi yumşaq bir ürək rahatlığı. İrəlidə nə qızmar günəş var, nə dağlardan sağılmış duman. İrəli aydın, arxa arxayın. Xoşbəxt, özü özünə inanmayan bir gün. Özü özünə qorxu gəlməyən, doğulduğundan utanmayan bir gün. Yaddan çıxmayıb bir küçə adı, bir telefon nömrəsi. Sağa getdin xoşbəxtlik, sola vardın xoşbəxtlik. İrəli aydınlıq, arxa aydınlıq, yerində dayanıb tərpənməsən, bircə addım atmayıb qımıldanmasan, yanından keçəndə səndən arxayın ötüb keçəcək Allah. Hara baxır? Niyə baxır daşda iz qoyan gözlər? İşığa apara bilməz daş üstə qalan izlər. Yağış yumaz, gün yandırmaz bu izləri min illər. Kimsə deməz daha bəsdir, yorma daşı, dur, yetər. Gecənin içində itər, gündüzə nişan olar. İzlər gecə qaranlıqla, gündüz işıqla dolar. Bu tarım çəkilən simlər, bu son mizrab, bu son səs. Nəğmə uzaqda oxundu, burada qaraldı nəfəs. Süzüb sındıra-sındıra kim ruhani oynadı? Nə qoşmanın özü qaldı, nə ustadının adı. Seyrəl deyib, gəlmə deyib, dağdan duman aldılar. Yerdən, göydən üzülüşüb, bir simdə yurt saldılar. İndi gəlin toy düyünə, əgər qalıbsa həvəs, bu tarım çəkilən simlər, bu son mizrab, bu son səs. Bu insanların üzü toz rəngində. Qızmar istidən keçən torpaq yol qoxuyur bu insanlar. İlan yatar, can qızıdar burada yatan körpələrin qoynunda. Bu torpağa yağış yağmaz, qar düşməz. Bu torpağın arxları bir nəğmədən, quyuları bircə sözdən quruyar. Bu yerlərdə aşıqlar bürkü çalar, bürkü ağlar gəlinlər. Gəl şeir, gəl. Ancaq asta-asta, dırnaq üstə gəl. Görən olmasın səni, yerini bilməsinlər. İşıqdan gizlənə-gizlənə, qaranlıqla gəl. Özü də bir sözün, bir misran eşidilməsin şeir. Dilin lal olsun,
bizim ana dilimiz. Bizdən daha keçdi. Keçdi deyəsən. Barı sən qoru, salamat yetir bura özünü. Gəl, kənara atmışam qələmləri. Səni onsuz da zaman barmaqlarımın izi ilə yazdırır mənə. Səhər günəş doğmayacaqsa, nə mənası var gecə çıraq yandırmağın? Qaranlığa alışmaq vaxtı yetib bəlkə. Bəlkə içəridən yanıb işıldamağa başlamışdı gözlərimiz. Kim isə bilmədiyim, eşitmədiyim dildə nəsə oxuyur, oxuyur. Bilmirəm, laylay deyir, ya mərsiyə, kimdən ötürü oxuyur? Yağış yağmayacaqsa sabah, torpağa bugündən atmağın nə mənası var? Bəlkə quraqlığa öyrənmək dövrü başlanıb. Bəlkə içimizdən şumlanıb, içimizdən göyərməliyik indən belə. Kimsə çıraq yandırır, kimsə yer şumlayır, günəşə və öküzlərə laylay deyə-deyə. Yöndəmsiz bir ümid şeiri bütövlükdə də olmasa, misra-misra ölüm ayağına gətirib çıxara bilərsə, o ümiddən uzaq, qan iyi gəlir o ümiddən. Buz dodaqlı arzulardan da uzaq, qışın yatağındakı öpüşdən uzaq, qar tək yağan sevincdən, məhəbbət nəğməsi deyən şaxtadan uzaq. Nə olur olsun, burada ölmək olmaz ümid uğrunda, yaşamaq da olmaz məhəbbət naminə. Uzaq, ölümdən də, ömürdən də indi uzaq. İndi şeir yazmaq mövsümüdür burada. Misraları bəd ayaqda, qara gündə gəlib bir-bir üzünə duracaqlarsa da. Heç olmasa hər 100 gündən bir gündə bircə saat yadınıza salın 11 yaşınızı. Yadınıza salın o günləri. Görün o günlərdə nə qədər yaxın, əziz, doğma adamlarınız var idi. Çoxu da sağ. Sağ idi hələ sizin 11 yaşınız olanda. Yadınıza salın o vaxtın neft plitəsinin iyini, yan-yana salınan yorğan döşəkləri, qohumları, qonşuların üz-gözünü yadınıza salın. Salıb görün ki, yox idi o vaxt indi yaşadığınız günlər. Bugünün dərdi, səri. Görün necə qəribə idi. Gözəl olmasa da 11 yaşınız. Hardasan məndən uzaqda, əlim əlimə dəyir. Əlsiz qalan bir ömürdə, ölüm ölümə dəyir. Qığılcım qoparıb yerdən, kölgələr alovlanır. Ötən günlərin oduna, gələn günlər də yanır. Ahım gedir aram boyu, dağlara dəyə-dəyə. Ahımdan qalan izlər də başlayır közərməyə. Taqətdən düşən günlərin əsir dizləri tir-tir. Əlsiz ömrə öz yanında ayrılıq yer göstərir. Sizin bağda yuxu varmı? Yağış yağırmı orada? Bizi qışda şaxta vurdu, cücərmədik baharda. Keçən yayda çox şey qaldı. 5-10 şeir, tar səsi. Yuxunuza heç girirmi körpə uşaq nəfəsi? Dənizdən çoxmu uzaqdı sizin bağınız bu il? Payızda kimsəsiz olur, yayda qaynayan sahil. Qapınızı axşamüstü döyən olurmu birdən? Ömür deyəsən tez keçdi, ötən yay olan yerdən. Ömrün qabağında durub, bilmirəm qapı hanı. Divarda elan görürəm, Vse bileti Pradanı. Gəlmişəmsə görməliydim, axı mən də dünyanı. Hara dönüm, hara gedim? Vse bileti Pradanı. Qapı ağzında illərlə kim saxlayır insanı? Əgər ömrün hər anına Vse bileti Pradanı. Buz bağlamış minarədən ölüm deyir əzanı. Allah da keçə bilmədi. Vse bileti Pradanı. Yorulma sən Allah, yorulma. Getmə yuxuya durduğun yerdə. Damıb ürəyimə, damıb,
Yaman damıb ki, o taya bulud göydən yerə enib salam verəcək bizə. Bir tanışımız da göy üzündən gələcək. Aralanma, sən Allah aralanma, çox uzaqlaşma bu dənizdən. Görürəm ki, o köpüklənən dalğa qayaya dəyib dağılmaq üçün gəlmir. Gəlir ki, bizə salam versin. Bir tanışımız da dənizdən gələcək. Kaş böyüyə-böyüyə səsi çıxaydı. Nəğmə deyə biləydi ağac. Biləydik ilin hansı fəslində nədən oxuyur, necə oxuyur ağaclar. Və uzaqdan, lap uzaqdan eşidəydik ən uzaq bir qovağın səsini. Biləydik ki, göyərçin ya başqa bir quş qonub onun budağına, sevinir qovaq. Ya da qulağımıza onun dili, acısı dəyəydi. O an başa düşərdik ki, kimisə asmaq istəyirlər fəryad qoparan ağacın budaqlarından. Kaş səsinə səs, harayına hay verə biləydik ağacların. Kaş bir xor səslənəndə irəlidə biləydik ki, meşə var qarşımızda. Yuxu iyi gəlir hər yandan yenə. Yorğan döşək axtarır buludlar, yer üzünə baxa-baxa. Yollar, küçələr mum kimi yumşaq. Qarşımdakı divarların gözləri qapanır. Arabalar keçir evin qabağından. Yuxularla yüklənmiş öküz arabaları. Və lay-lay cırıldayır araba təkərləri. Əl barmaqlarının dırnaqlarında şəkil. Hər dırnaqda bir heyvan əksi. İki əl meşə, barmaqlar ağaclarmı? Yoxsa oduna indi barmaqlar doğranmalı? Barmaqlar yanmalı sobalarda, ocaqlarda? Yox, acı qoxudan, yanan barmaqların ağrısından oturmaq olmaz buralarda. Elə istidənsə belə soyuq yaxşıdır. Barmaqlar dona-dona, dırnaqlar şəkilsiz, göm-göy dodaqlarla Allaha dua eləyə-eləyə, ən dəli bir ümidlə yayı gözləyə-gözləyə. Bir yanda, bir yerdə olsam, xoşuma gəlsə oralar, yapışsam oralara, birdən-birə Allaha dönəcəyəm və ovucumda görünəcək bir ev, bir uşaqlıq, bir yol və bir torpaq ki, döyüb döyüldüyüm uşaqlığım, tənhalığım gəlib gözümün qabağında duracaq. Deməli, kör olmaq qorxusu kürəyimi yerə vuracaq mənim. O anda birdən anlayacağam ki, bu nə şair həsrətidir, nə konyak gücü, nə qürbət qorxusu. Vətəndir, bir evlik, bir uşaqlıq, bir yolluq. Kim qaldı? İndi kimə salam verim? Yadıma salıb keçirdim bir-bir gözlərimin qabağından baxan yaxın, uzaq ölülərimi. Hamısını ən xoş çağında diriltdim. Üzlərindən təbəssüm çəkilməmiş salam verdim hamısına. Bir bahar fəslinin çadırına yığdım onlarla, bəlkə yüzlərlə bu dünyada həsrətlə yaşayıb, bu dünyanın həsrəti ilə ölənlərimi. Ayrıldıq və ayrılığın səhrası ilə yeridim yavaş-yavaş, hara getdiyimi bilməyə-bilməyə. Ancaq gördüm başımı sinəmdən qaldıran kimi, gördüm hara getdiyimi. Uzaqda kiminsə yaddaşı gözləyirdi məni. Gözləyirdi salam vermək üçün. Ağ qapıya kölgə düşüb, insan kölgəsi. Rayal səsi gəlir ağ qapının dalından. Kimsə həzin-həzin Chopin'in valsını çalır, ağ qapıya düşmüş insan kölgəsini. Yağış kölgəsi çiliyir payız kölgəsində duran başı açıq musiqiçinin üstünə. Çiyini titriyir ağ qapıya düşmüş insan kölgəsinin. Ağlayır insan kölgəsi. Bir palyak oğlunun dirilmək istəyən bir insanın səsini ağlayır insan kölgəsi. Damır, damır valsin açıq yaxasına damla-damla göz yaşının kölgəsi. Bir yuxuya ki fil girə. Fil girə yuxuya Afrikadan, Hindistandan, ən yaxın heyvanxanadan belə 1000 kilometr uzaqda görülən yuxuya. Nə eləyəsən? Nə eləyəsən bu yuxudan ayılandan sonra? Nəyə, necə yozasan bu yuxunu? Ya kimə, harda danışasan onu? Axı neçin? Neçin fil girsin?
Fil xortumla şeypur çalsın. Burada ay kişi, burada görünən yuxularda. Yox, deyəsən ya mən dəliyəm, xəstəyəm. Ya hardasa bu filin ruhu azıb yolunu, çaş salıb aləmi, qarışdırıb yuxuları. Bu yuxu ilə açmaq istəyir, bəlkə ruhunun kör gözlərini. Yağır, yağır, yaman yağır, çoxdan yağır. Olmasaydı navalçaların səsi, yağışın köpüklü şırıltısı. Deyərdin qoy yağsın, qoy axsın. Yağmurdan savayı bir şey yoxdur, olmayıb, olmayacaq dünyada. Həyata, yerə elə biz də göydən yağa-yağa gəlib çıxmışıq. Anamız qara bulud, atamız şimşəkdir. Günəş isə düşmən əməlidir. Kimsə qurutmaq istəyir bizi. Əlimizdən almaq istəyir köpüklənən navalçaların səsini. Sözümüzü, nəğməmizi. Şimala get. Mən də sənə cənubdan məktub yazım. Yazım ki, kökə gəlməyir yad pərdələrdə sazım. Neçə nəğməm oxunmadı, yaddan çıxdı neçəsi. Şimala pay verib aysız qaldı cənub gecəsi. Gülüm, bəlkə bu sözləri yazan dəli əlidir. Yox sevgilim, kəsilsə də dilim güney dilidir. Səhər gəlsə, o qorxduğum, təngə gəlmiş arzuların bəxti gətirəcək. Gecə gəlsə, yorğun yuxular can qurtaracaq məndən. Sərxoş olsam yaxınlarımın, ayıq olsam, öz canım qurtaracaq canımdan. İnan, çiynindən düşüb torpağın belinə yük olacağam. Bəlkə bir ruh çəkisində qalacağam buralarda, gözlərə görünməyə. İçimdən bir-birinə salam verəcəklər. Maşın sürəcəklər içimdən neçə-neçə. Və kimsəyə deyə bilməyəcəyəm ki, eşikdə yağış yağır, qar yağır. Bir kəsin tuta bilməyəcəyəm əlindən. Ruhum da mənə bənzəyəcək. Mən ruha indi oxşayan kimi. Adımı neynirsən? Adsız bir insan qalmaq istəyirəm. Bu qədər öz adı olan bitkilərin, şeylərin, adı olan ayların, günlərin arasında. Nə fərqi var canım, nə millətdənəm? Qarabuğdayı bir insan oğluyam. Zəncidən xeyli bəyaz, Norveç balasından 100 qat tünd. Baş dolandırıram neçə xalq, neçə millət, bir də 5-10 dəniz arasında. İşim gücüm sən bilmədiyin bir dildə. Bu dilin xəbəri olmadan şeirlər, nağıllar yazmaq. Yox, onu da bilmirəm. Bəlkə burada həsrət içində, bəlkə buranın həsrəti ilə gedəcəyəm dünyadan. O kənd çağırsa səni, çıxma o kəndin sözündən. Uşaqlığın sözünü vurma yerə. Ömrün dolaşıq düşmüş yollarından, qoy heç olmasa bircə cığır açılsın o kəndin lal, səssiz harayına. Bütün ötən günlərimiz sükuta dönmüş gedin fəryadıdır. O fəryad gəlib çatanmaz qulaqlarımıza. Qulaqlarımız sükut eşitməyə alışmasa. Bir ağac ya bir insan kölgəsi ömrün ən işıqlı gününə düşməlidir. Düşməlidir mütləq. Çoxdan quruyub kəsilmiş bir ağacın ölüb getmiş bir adamın kölgəsi. Və o kölgəyə ayaq dəyən anda açılmalıdır uşaqlığın dili. Bir kənd çağırmalıdır səni. Sükuta dönmüş fəryad səsi ilə. Axır ki, gəlib çıxdı Bakıya. Neçə ay nigaran qalmışdıq. Necə nigaran. Deyirdik Allah bilir harda itib batıb. Harda, kim məzar qazıb ona. Nə bir məktubunu almışdım, nə də yuxumuza girmişdi bədbax. Yavaş-yavaş çıxırdı adamların yaddaşından da. Səsini oxşayan bir səs dəymirdi qulağımıza, adamla dolu bu boyda şəhərdə. Yerişinə bənzəyən insan ayaqları da dəymirdi gözümüzə. Nə şəhərin mərkəzində, nə mikrorayonlarda. Gəlib çıxdı axır ki. Kaş gəlməyəydi. İndi gözləməyə bir kimsəmiz yox. Gəlməyin. Sən Allah, gəlməyin. Bura gələn yolların qırağında bir ağac, bir kölgə yox. Bu yollarda qalan izlər yanır. Hey yanır gün altında. Başının üstündə görünməyib bircə ulduz belə.
Bura gələn yollar heç vaxt keçməyib gecədən. Gəlməyin bura, gəlməyin. Yormayın ümidinizi. Ayaqlarınıza heyfiniz gəlsin, orada qalın. Gündüzlər çiçəklərə, gecələr ulduzlara baxın. Unudun buraları, unudun. Elə bu rəngdəyəm, öz rəngimdə. Yamyaşıl otlar arasında sürünən də, qumral düzlərin qırpınmayan göz açıqlığında da, ağ qarın yağan, qalan, əriyən, gəldi gedər həqiqətində də elə bu rəngdəyəm, öz rəngimdə. Dəyişə bilməməyim, rəngdən rəng ala bilməməyim hər yerdə, həmişə görünmək xufunda, daima göz qabağında olmaq qorxusunda. Hər gün burada, hər gün görünə-görünə, hər gün başqa rənglər görə-görə, bir rəngin məhbəs kamerasında ömürlük dustaq. Rənglərin azadlığına çıxmaq arzusunda, rənglərin yad, düşmən olduğunu bilə-bilə. Gəl, gəl sənə bir sözüm var, keçən ilin xatirəsi. Niyə cəmi 8, bəlkə 10 günün qalıb yadımda? Niyə səni əvvəlindən axırına kimi təzədən, özü də tamam başqa cür, başqa yerlərdə, ayrı adamlarla yaşamaq istəyirəm? Neçin içində o yerlər, o adamlar oldu ancaq? Bircə gün olmazdımı Parisdə yaşayım səni keçən il? İçində 2 saat okean ola bilməzdimmi? Biz bir yerdə, ikimiz həyat qura bilərik. Və ikimiz bir yerdə əl-ələ verib Allah uydura bilərik qurduğumuz həyat üçün. Ancaq gülüm, həyatın içində yer tapılsa da, Allahın hökmü olsa da, biz bir yerdə ola bilmərik heç bir vaxt. Səni yuxu bastı durduğun yerdə. Allahı dua ilə yorduğun yerdə. İndi son sözünü bu qum deyəcək. Yorğun gözlərini tez yum deyəcək. Barmaqlar köz olub kağıza baxır. Şeirlə şairin göz yaşı axır. Kimsə quyu qazıb, ya tələ qurub. Sonsuz bir səhrada ağ yelkən durub. Dəli sözlərini sapa düzəndə, açılan mənaya ürək dözəndə, deyirsən kaş həyat, kaş insan ola, ömür də, ölüm də kaş bir an ola. Özün axıdasan qanı damarda, yapışıb qalmaya çiynin divarda, düşdüyün ağ gündə, ya da ki darda, bir dəfə biləsən, hardasan, harda? Yox, ondan sən deyən bir xəbərim yoxdur, yox. Deyirlər bir dəfə hansısa yolda kölgəsinə baxa-baxa gedəndə ağlayıb birdən. Bir də gecə yatanda yuxuda ağacdan asılmış qağayı görüb. 1-2 ümid dəyişib, 5-10 iş yeri. Əvvəlki tək dolanır, heç dəyişməyib. Danışanda səsi çıxmır. Susanda qəribə şeirlər deyir. Ağ ay, sönük ulduzlar, yoxsul yamaqlı gecə. Qaranlıq dilənir külək səsi ilə. Körluqdur, körluq. Şərab içmiş öküz gözü tək, qızarıb nə isə üfüqdə. Bir adamın ürəyi getmir nəğmə səslənəndə, şeir deyiləndə. Körluqdur, körluq. Yenicə açılıb səhər, cəmi bir gün qalıb sabaha, bircə gün. Əlimizdən gələn də yenə cəmi bircə günü, bu günü yaşamaq olacaq ancaq. Körluqdur, körluq. Buraxmaz, daha buraxmaz səni boğazına, bədəninə sarılmış budaqlar. 1000 il insan həsrətində olan bir ağac ayrıla bilməz nə kədərindən, nə sevincindən. Balta da bata bilməz indi, 1000 ilin boşluğunda qıvrıla-qıvrıla insan axtaran budaqlara. Bu ötən əsrlərin ağac həsrətinə kimsə zor gələ bilməz. Qatil ola bilməz bu köpək oğlu ona. Bu ağac, bu budaqlar ayrılıb olub 1000 il. 1000 hakimlərin, dövlətlərin, inqilabların içində dura-dura, sağ-salamat saxlayıb ayrılığını, qoruyub həsrətini və baş əyməyib nə bir dövrə, nə bir baltaya,
ağac qalıb. Ağac həmişə bu torpağın insan həsrəti ilə doğulub. İnsan həsrəti ilə xışıldayan, yarpaq dökən ağacı olub 1000 il. Suallardan birinə bir cavab verən lazımdır axı. Bu yollardan heç olmasa birinin hara getdiyini deyən. Axı bu meynəliklərdə azıb qalana bir kəs bir salxım üzüm verib, ən yaxın təpənin yerini göstərməlidir. Göstərməlidir ki, heç olmasa o təpənin üstündən başqa bir təpəyə qədər görəsən nə var, nə yox dünyada. Və biləsən ovsunçunun evi harda, yaraya məlhəm qoyanın evi hardadır. Bir kəndə elə-belə əli boş getmək olmaz. Gərək bir kəndə gələndə başqa bir kəndin adını verəsən. Belə olmaz. Olmaz vallah. Yel kimi kimsəsiz, yel kimi köksüz. Rəhmət demək olmazmı 2 gün əsib, 1 gün yatan küləyə? Niyə baş çəkən yoxdur ölən qışın məzarına? Qırmızı lalələr baş daşıdır bastırılmış ağ qarların. Neçə yuxunu öldürür hər səhərin işığı. Neçə arzu bastırılır insan səslərində hər gün. Yadımıza düşmür, görünmür gözə. Ruhu inildiyir ancaq ürəkdə yıxılıb qalxa bilməyən ümidlərin, ötən günlərin. Ehtiyatla gəzin, addımlayın evdə, eşikdə, əzmin ayaq altda bastırılmayan əzizlərinizi. Beynimə əl vura bilmirəm, qızdırma içindədir beynim bugün. Neçə saxta sözün, həyasız yalanın insandan üz döndərmiş insan üzünün soyuğu dəyib beynimə. Beynim qızdırıb bugün. Özümlə baş-başa verib, özümlə danışa bilmirəm bugün. Ayrı düşmüşəm tənhalığımdan. Ən isti xatirələrim belə yağışa düşüb məndən uzaqda. Töyüşüyüb yaddaşım. Nəfəsi qaralıb ötən günlərimin bugün. İçim kənar, yad, soyuq. İçim qürbət. İçim özümdən, ana yurddan uzaq. Uzaqdan baxıram öz-özümə. Görürəm qızdırma içindədir beynim. Qızdırmalıdır soyuq dəymiş beynimin gəzdiyi doğma yerlər. Və bu yerlərin qayaları gün batanın rənglərinə söykənir. Bir pişik xumarlana indi yumaqlanıb adamın qucağında. İçərdə pul dərdi olmaya, bayırda dava-dalaş səsi, söyüş. İçəri isti, bayır qarlı ola kaş. Bir də aman Allah, sənə qurban, divarda bütün sevdiyin insanların şəkilləri ola kaş. Düşə sevdiyin insanın əkslərinə torşerin bənövşəyi işığı. Düşməyə ya da ötən pis günlərdən biri də, gələcəyim bir qara günü də dəyməyə gözünə, arxasında ağ qar yağan pəncərədə. Orada, bax indicə, bu saat o telefon budkasına girən kimi pəncərədən ötmüş külək səslənəcək bütün qonşu evlərində telefonlar. Bütün qulaqlara, qonşu qulaqlarına bir səs, eyni səs deyəcək telefonlardan. Bax bu küləyin, buradan ötüb pəncərənin şüşələrini cingildətmiş dəli küləyin səsi. Bir qonşu bilməyəcək kimə zəng vurur külək. Nə demək istəyir? Telefon budkasının tozunu sovura-sovura. Bir kəs görməyəcək telefon budkasında vurnuxan küləyin gözlərini. Dəlilik gəlməsə də birdən-birə, cəhənnəmə ki, bu gündən sabaha qədər baş dolandırmaq olar axmaqlıq içində. Bir cüt sərsəm təbəssümlə çiyin-çiyinə yaşamaq olar 24 saat. 24 saatın 5 saatını bu məmləkətin tras yolunda, 7-8 saatını Gəncə motelində, o birilərini Allah bilir harda, necə. Ancaq o dediyim təbəssümlə çiyin-çiyinə, çox sərxoş olsan baş-başa axmaqlıq içində. Əgər dəlilik gəlməsə birdən-birə, göz görə-görə. Sonra da bir əhvalat baş verdi o gün. Bugün də biri. Sabah da nəsə olmalıdır. Olmalıdır mütləq, sabah özü olacaqsa əgər. Olmasa, başıma gələn əhvalatlardan ən ürəyimdən olmayanı, ən müthişi mənim üçün, sabahsız gələn bir günün özü olacaq. Nə yaman çox işlənirmiş dilimizdə oldu, olacaq sözləri. Bağların bağrı daş bağlayıb,
Ağacların dönüb üzü nankör göydən, naşükür torpaqdan. Göz görən nə varsa sinəsi dağlı, söz gələndə ya ağız, ya qulaqlar bağlı. Bir sözə bəndli yenə insan, yazılmamış şeir kimi. Körpünün bir ucu o tayda, bu tayda o bir ucu. Üstü ilə gedəni isə yenə də yol, yenə həmin, yenə köhnə yol. Dağlarda dağ, səhrada səhra qoxusu. Dağlarda səhra, səhrada dağ yuxusu. Orada da, burada da insan ömrü keçir. Keçir sevinç içindən, dərd içindən tunelə girib gedən qatarlar kimi. Ancaq bu tunelin ucunda işıq ucu görünməz. Bilinməz sevincin axırı nədir, nə ilə qurtaracaq dərd. Odur bilinməz sevinç nədir, dərd nədir, səhra kimin, dağ kimin, insan ömrü kimindir? Sən Allah, dəyişməyin. Dəyişməyin bu dünyanı. Çayların axarı baş götürüb dənizlərə üz tutmayacaqlarsa bir gün, ara bir duman içində yox olub görünməyəcəksə adalar, İnsan oğlu bəxtiyar olub sevincə qərq olacaqsa ömürlük, bir şeirim yada düşməyəcək bədayaqda. Ölməkdən ötürü mənə bir neçə qələm, bir qalaq kağız, siqaret, tütün, biraz da musiqi gərəkdir. Ölməkdən ötürü mənə bütün dünya və bir otaq lazımdır. Qış, bahar, yay, payız, bir də bir insan ömrü lazımdır mənə ölməkdən ötürü. Bəlkə bu qədər də, bu yaşda bu qədər də tələsmək lazım deyil daha. Bəlkə dəyişmək lazımdır hisslərin gəlim gedim cədvəlini. Bəlkə daha götürqay etmək vaxtı çatıb. Göydən gələn səslərə qulaq vermək vaxtı. Baxtı gətirsə, ya özü istəsə, vaxtında ölə bilər hər insan. Allaha oxşatmasa özünü yaman, özü də bəd ayaqda, ancaq. Kimin xeyrinədir yekunu vurulmuş ömür? Axı kainat yorulmadan, usanmadan deyir hər an, necə ayrılmaq olar ondan. Fəqət sükut içində deyir susa-susa. Qadan alım stansiya rəisi. Doğrudanmı qatarların da vaxtında gəlib getməyi Allahdan asılıdır? Axı mən də Allah bəndəsiyəm, tələsirəm o dənizin sahilinə yaman. Stansiya rəisi, axı Allah yaxşı bilir məni kim gözləyir orada. Mən cəhənnəm, yıxma bütün dərdlərimizi Allahın üstünə. Qoy minim, qoy gedim bu qatarla stansiya rəisi. Öz gecikən qatarını gözləyə bilməz 45 yaşında adam. Məhəbbətə yubanmaq olmaz bu yaşda stansiya rəisi.